Sentyabr ayının 15-dən 22-sinə dək Ukraynanın Lviv şəhərində sayca 28-ci kişilər və 19-cu qadınlar arasında ustad idmançılar arasında ağırlıq qaldırma idman növü üzrə dünya çempionatı keçirildi. Dünya çempionatında 48 ölkədən idmançılar iştirak edirdi. Azərbaycan milli komandası 13 idmançı ilə təmsil olunurdu. Gəncə Şəhəri Gənclər və İdman Baş İdarəsinin idmançısı, ağır atletika üzrə idman ustası, həm yerlimiz Zəfər Tağıyev də milli komandanın tərkibində adı gedən dünya çempionatına qatılmışdır. Dünya çempionatında milli komandanın tərkibində mən də iştirak edirdim. 77 kilogram çəki dərəcəsində M1 qrupunda 35-40 yaşlı idmançılar arasında. Mən 144 kilogram çəkində qaldırandan sonra yani dünya çempionatına layık görüldüm. 35-39 yaşlı kişiler arasında çıxış edən Tağıyev Sinclair cədvəli üzrə 378 xalla öz yaş qrupunun mütləq qalibi olaraq dünya çempionatının kuboku ilə təltif olundu. Yarışda iştirak edən bütün rəqiblərimə 35-40 yaşlı idmançılar arasında bütün rəqiblərimə qalib gələrək Sinclair xalı ilə 378 bal toplayıb bütün yarışın qalibi oldum, yəni həmin yaş qrupunda. Beynəlxalq Ağırlıq Atletika Federasiyasının qaydalarına müvafiq olaraq dünya çempionatında atletlər birdən qaldırmada və təkanla qaldırma hərəkətlarında öz güclərini sınayıblar. Tağıyevin dediklərinə görə dünya çempionatında əsas rəqibləri Yunanistan, Venezuela və Qazaxıstan idmançıları olublar ki, Nizami yurdunun təmsilçisi bütün rəqiblərini üstələyərək daha ağır çəkilir. Çəkinin öhdəsindən gələrək dünya çempionatında 77 kilogram çəki dərəcəsində qızıl medalın sahibi oldu. Bildirək ki, bundan öncə Tağıyev Lənkəranda keçirilən ağır atletika üzrə Avropa çempionatının ən güclüsü adına layiq görülüb.